إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد Əziz qardaşlarım, hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsib edirəm. Bugün biz sizə möhtəşəm bir zikirdən danışacaq. Ərəbcə buna təsbih deyilir. Təsbih kəlməsi səbbəhə yusəbbihu feilindən əmələ gəlmiş isimdir. Allahı tərif etmək deməkdir. Xüsusilə də Subhanallah və ya Subhanəkə deyərək Allahı tərifləməkdir. Bu zikrin özünə məxsus elə xüsusiyyətləri var ki, əgər mömin adam bunları bilsə, bu zikir heç vaxt onun dilindən düşməz. Bu xüsusiyyətlərin birincisi budur ki, təsbih gətirmək baş verəcək müsibətin qarşısını almaq üçün səbəbdir. Necə ki, Yunus aleyhisselam balığın qarnında ikən Allaha dua edib deyir. La ilahe illa ənd. Subhanəkə inni kuntu minə zalimin. Səndən başqa ibadətə layiq məbud yoxdur. Sən paksan, müqəddəssən. Mən isə həqiqətən zalimlardan olmuşam. Yunus aleyhisselamın məhz bu duasından sonra Allah onu xilas edir. Quranda buyurur ki, فَلَوْلٰى اَنَّهُ كَانَ مِنَ الْمُسَبِّحِينَ لَلَبِثَ ف۪ي بَطْنِهِ اِلٰى يَوْمِ يُبْعَثُونَ Əgər o, Allaha təsbih gətirənlərdən olmasaydı, qiyamət gününə qədər balığın qarnında qalardı. Ayədən aydın başa düşülür ki, Yunus aleyhisselam xoş günlərində təsbih gətirməklə Yəni, Subhanallah kəlməsini tez-tez zikr etdiyinə və ümumiyyətlə Allaha çoxlu təriflər dediyinə görə Allah onu bu bəladan qurtarır. Bu möhtəşəm dua xüsusunda rəvayət edilmiş hədisdə xəbər verilir ki, bir gün Peyğəmbər s.ə.v. sahabələrinə deyir, İstəyirsiniz, sizə elə bir dua öyrədim ki, sizlərdən birinə bir bəla üz verdikdə o dua ilə Allaha yalvarsın, Allah da onu bu bəladan qurtarsın. Sahabələr, bəli, ya Rasulullah, deyə cavab verdikdə, Peyğəmbər s.ə.v. buyurur. Bu, Yunusun duasıdır. La ilahe illə ənd, subhanəkə, inni kuntu minə zalimin. İkinci xüsusiyyət budur ki, bu zikr Peyğəmbərlərin daim etdiyi ən əsas zikirlərdən biridir. Məsələn, Taha surəsində xəbər verilir ki, bir zaman Musa aleyhissalam Rəbbinə dua edib demişdir. Ailəmdən olan qardaşım Harunu mənə köməkçi et. Onun sayəsində mənim gücümü artır. Ona da peyğəmbərlik ver ki, təsbih gətirərək sənə çoxlu təriflər deyək və səni çox zikr edək. Həmsinin Məryəm surəsində xəbər verilir ki, bir zaman Zəkəriyyə aleyhisselam mehrabdan öz qövmünün qarşısına çıxıb, onlara işarə ilə başa saldı ki, səhər axşam təsbih gətirərək Allaha təriflər desinlər. Üçüncü xüsusiyyət budur ki, bu zikir cənnət əhlinin zikridir. Bu xüsusda Uca Allah buyurur, Dəvahum fihə Subhanək Allahumma. Möminlərin cənnətdəki duası belə olacaq. Allahım,
sən pak və müqəddəssən. Həmçinin İmam Buxarinin səhihində rəvayət edilmiş hədistə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Cənnətə girəcək ilk zümrədə olan kimsələrin siması 14 gecəlik ay kimi gözəl və parlaq olacaq. Cənnətdə onlar nə tüpürcək, nə burunlarından selih ifraz edəcək, nə də təbii ehtiyaclarını rəf edəcəklər. İşlətdikləri qabları qızıldan, daraqları isə həm qızıldan, həm də gümüşdən olacaq. Buxurdanlarında ud yandırılacaq. Onların tərindən müşk qoxusu gələcək. Onlardan hər birinin iki zövcəsi olacaq. Bu qızlar elə gözəl və elə zərif olacaqlar ki, dərilərinin altından ayaq sümüyünün iliyi görünəcək. Cənnət əhlinin arasında nə bir ixtilaf, nə də kin kudurət olacaq. Özləri də can bir qəlb olacaqlar. Onlar səhər axşam təsbih gətirərək Allahın şəninə təriflər deyəcəklər. Dördüncü xüsusiyyət budur ki, bu, mələklərin etdiyi zikirdir. Bu xüsusda da Uca Allah buyurur, وَمَنْ عِنْدَهُ لَا يَسْتَكْبِرُونَ عَنْ اِبَادَتِهِ وَلَا يَسْتَحْسِرُونَ يُسَبِّحُونَ اللَّيْلَ وَالنَّهَارَ لَا يَفْتُرُونَ Allahın yanında olanlar ona ibadət etməyə təkəbbür göstərmir və ibadət etməkdən yorulmurlar. Onlar gecə gündüz usanmadan Allahın şəninə təriflər deyirlər. 5-ci xüsusiyyət budur ki, dağlar, quşlar və ümumiyyətlə bütün məxluqat təsbih gətirərək Allahı tərifləyirlər. Bu xüsusda Uca Allah buyurur. وَسَخَّرْنَا مَعَ دَاوُدَ الْجِبَالَ يُسَبِّحْنَا وَالطَّيْرَ Biz dağları və quşları Davudla birlikdə Allahı tərifləmələri üçün ona ram etdik. Digər ayədə Allah Əzzə və Cəllə buyurur, Ələm tərə ənnə Allahə yusəbbihu ləhu mən fissəməvəti vəl-ard və təyru saffətin kullun qad alimə salətəhu və təsbihə və Allahu alimun bimə yəfəlun. Məyər göylərdə və yerdə olanların, həm də qanad açıb uçan quşların Allaha təriflər dediklərini görmürsən mi? Onların hər biri öz duasını və təsbihini bilir. Allah onların nə etdiklərini bilir. 6-cı xüsusiyyət budur ki, mömin adam bu zikir sayəsində dünyada və axirətdə öz Rəbbindən razı qalır. Bu xüsusda Uca Allah buyurur. وَسَبِّحْ بِحَمْدِ رَبِّكَ قَبْلَ طُلُوعِ الشَّمْسِ وَقَبْلَ غُرُوبِهَا وَمِنْ أَنَاءِ اللَّيْلِ Səbbih və atrafən nəhər ilə əllək ətərdə. Günəş doğmamışdan və batmamışdan əvvəl Rəbbini həm səna ilə təriflə. Gecənin bəzi saatlarında və gündüzün iki başında Allaha təriflər de ki, bəlkə razı qalasın. 7-ci xüsusiyyət budur ki, bu zikir qəlb sıxıntısını aradan qaldırır. Bu xüsusda da Uca Allah belə buyurur. وَلَقَدْ نَعْلَمُ أَنَّكَ يَضِيقُ صَدْرُكَ بِمَا يَقُولُونَ فَسَبِّحْ بِحَمْدِ رَبِّكَ وَكُمْ مِنَ السَّاجِدِينَ Biz onların dediklərindən sənin qəlbinin sıxıldığını bilirik. Sən həm səna ilə Rəbbini təriflə və səcdə edənlərdən ol. 8-ci xüsusiyyət budur ki, bu zikir günahları silib aparır. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Subhanallahi vəlhamdülillahi və la ilahe illallah və allahu akbar sözü ağac öz yarpağını tökdüyü kimi günahları silib aparır. Digər hədistə sallallahu aleyhi və sələm demişdir. Kim hər gün 100 dəfə subhanallahi və bihamdihi desə, onun günahları dənizdəki köpüklər qədər olsa belə bağışlanır. 9-cu xüsusiyyət budur ki, bu zikir Allah üçün ən sevimli olan zikirlərdəndir.
Bu xüsusda da Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur. Allah üçün ən sevimli kəlam dörddür. Hansından başlasan sənə zərər verməz. Subhanallahi, velhamdülillahi, və la ilahe illallah, və Allahu akbar. 10-cu xüsusiyyət budur ki, bu zikir Peyğəmbər sallallahu əleyhi və səlləm üçün ən əziz zikirlərdəndir. Bu xüsusda da Rasulullah sallallahu əleyhi və səlləm demişdir. Mənim üçün Subhanallahi, velhamdülillahi, və la ilahe illallah, və Allahu akbar demək dünya və onun içindəkilərdən daha əzizdir. 11-ci xüsusiyyət budur ki, bir dəfə Subhanallah deyən mömin adam sanki bir kölə azad etmiş sayılır. O qədər savab qazanır. Rivayət edilir ki, Ummu Hani radiyallahu anhə demişdir. Bir dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm mənə baş çəkməyə gəldi və mən ona dedim, mən artıq yaşa dolmuşam. Qocalıq mənə əldən salıb. Mənə elə bir əməl öyrət ki, mən oturduğum yerdə ona əməl edim və çoxlu savab qazanım. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu, 100 dəfə Subhanallah de, bu sənin üçün İsmail nəslindən 100 kölə azad etməyə bərabər olacaq. 100 dəfə əlhəmdülillah de, bu sənin üçün Allah yolunda vuruşan mücahidlərin mindiyi, yəhərlənmiş və yüyənlənmiş 100 ata bərabər olacaq. 100 dəfə Allah akbar de, bu sənin üçün qurban kəsilmiş və Allah tərəfindən qəbul edilmiş 100 dəvəyə bərabər olacaq. Və nəhayət 100 dəfə lə ilə illallah de, bu sənin üçün yerlə göy arasını savabla dolduracaq. Və bu zikri etdiyin gün həmin zikri edən kimsə istisna olmaqla heç kəsin savabı səninkindən çox olmayacaq. 12-ci xüsusiyyət budur ki, bu zikri deyən adam hər bir kəlmə müqabilində cənnətdə özü üçün bir ağac əkmiş olur. Bu xüsusda Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Mərac gecəsində mən İbrahim əleyhissalamı gördüm. O dedi, ey Muhammed, məndən ümmətinə salam söylə və onlara bildir ki, cənnətin torpağı ətirli, suyu da olduqca şirindir. Yeri dümdüzdür. Üzərinə əkilənlər isə Subhanallahi, velhamdülillahi, və la ilahe illallah, və Allahu akbar kəlmələridir. Digər hədisdə Rasulullah sallallahu əleyhi və səlləm demişdir. Kim bir dəfə Subhanallahi və bihamdih desə, cənnətdə onun üçün bir xurma ağacı əkilər. 13-cü xüsusiyyət budur ki, bu zikir adamı şəhidlik məqamından da yüksəyə qaldırır. Abdullah ibn Şəddad radiyallahu anh rivayət edir ki, Bənu Uzra qəbiləsindən 3 nəfər Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlib, İslam dinini qəbul etdiklərini ona bildirdilər. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrinə, kim bunları öz himayəsinə götürə bilər dedi. Və Talhə ibn Ubeydullah radiyallahu anh bu işi öz boynuna çəkdi. Bir müddət sonra Peyğəmbər sallallahu əleyhi və səlləm ordu hazırlayıb döyüşə göndərdi. Həmin 3 nəfərdən biri onlara qoşuldu və döyüşdə şəhid oldu. Bir müddət sonra Peyğəmbər sallallahu əleyhi və səlləm yenə ordu hazırlayıb döyüşə göndərdi. Yenə onlardan biri orduya qoşuldu və döyüşdə şəhid oldu. Üçüncüsü isə yataqda vəfat etdi. Talhə radiyallahu anh deyir ki, mən yuxuda bu 3 nəfərin cənnətə girdiyini gördüm. Yataqda vəfat edənin öndə durduğunu, ikinci şəhid olanın onun arxasında durduğunu, ilk şəhid olanın isə onların arxasında durduğunu gördüm. Bu yuxu mənə qəribə gəldi və mən onu Peyğəmbər sallallahu əleyhi və səlləmə danışdım. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi, səni təəccübləndirən nədir? Allah yanında daim çoxlu təkbir, təsbih, təhlil və təhmid gətirərək yaşayan kimsədən daha fəzilətli bir kimsə ola bilməz. Kəlmələrin əzəmətinə baxın, subhanallah.
insanı hansı məqama qaldırır? 14-cü və 15-ci xüsusiyyətlər indi danışacağımız hədisdə zikr olunub. Rəvayət edilir ki, bir dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrinə qalxanınızı götürün, deyə buyurdu. Onlar dedilər, ya Rasulullah, üstümüzə düşmən mi gəlir? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu, xeyr, oddan qoruyacaq qalxanınızı götürün. Subhanallah, velhamdülillah, və la ilahe illallah, və Allahu akbar deyin. Bu kəlmələr sahibini cəhənnəm odundan qoruyan və onu öndə aparan, ha belə savabı əbədi qalacaq yaxşı əməllərdəndir. Hədisdən aydın başa düşülür ki, bu zikir mömini cəhənnəm odundan qoruyur və onu öndə gedənlərdən edir. 16-cı xüsusiyyət budur ki, nə qədər çox Subhanallah desəniz, bir o qədər də bu kəlmə sizi Allah yanında zikr edər. Diqqət edin, kəlmə sizi Allah yanında zikr edər. Qəribədir, hə? Bu xüsusda Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Allahı tərif edərək zikr etdiyiniz təsbihlər, təkbirlər, təhlillər və təhmidlər ərşin ətrafında dövr edirlər. Həmin vaxt onlardan ağrıların vızıltısı kimi bir səs gəlir. Onlar öz sahibini zikr edirlər. Yəni, onları zikr edən kimsənin adını çəkir, Allah yanında onun üçün şahidlik edirlər. İstəmirsiniz ki, davamlı şəkildə sizin adınızı zikr edənlər olsun. 17-ci xüsusiyyət budur ki, bu zikr savabı ağır gələn kəlmələrdəndir. Bu xüsusda Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Mərhəmətli Allaha sevimli, tələffüzü asan və tərəzidə ağır gələn iki kəlmə var ki, bunlar Subhanallahi və bihamdi, Subhanallahil azim kəlmələrdir. Tərcüməsi, Allah pak və müqəddəsdir, Allaha həmd olsun. Böyük Allah pak və müqəddəsdir. 18-ci xüsusiyyət budur ki, hər bir təsbih sədəqə sayılır. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm kasıb mühacirlərə hər bir təsbih sədəqədir deyərək onları çoxlu savab qazanmağa təşviq etmişdir. 19-cu xüsusiyyət budur ki, bu zikr Allahın qulları üçün seçdiyi ən fəzilətli kəlmələrdəndir. Rəvayət edilir ki, bir gün sahabələr Rasulullah sallallahu əleyhi və səlləmdən ən fəzilətli kəlam barədə soruşdular. O dedi, bu, Allahın öz qulları üçün seçdiyi Subhanallahi və bihəmdih kəlməsidir. Və nəhayət, 20-ci xüsusiyyət. Odur ki, bu zikri edən mömin adam ziyana uğramaz. Rəvayət edilir ki, Ka'b ibn Ucra radiyallahu anh demişdir, fərz namazını bitirdikdən sonra oxunan zikir vardır ki, hər kim bunları 100 dəfə desə, ziyana uğramaz. Subhanallahi, velhamdülillahi, və la ilahe illallahu, Allahu akbar. Sonda bu nəsihətimizi mövzuya dair gözəl bir hədislə tamamlamaq istəyirik. İbn Abbas, radiyallahu anhüm, rəvayət edir ki, bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm süf namazından sonra zövcəsi Cüveyriyanın yanından çıxdı. Nəhayət, gün qalxdıqdan sonra Peyğəmbər sallallahu aleyhi və səlləm onun yanına qayıtdı. Cüveyriya hələ də oturduğu yerdə idi, zikr edirdi. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, sən indiyə qədər yerində oturub zikr edirsən, lakin mən sənin yanından ayrılandan sonra 3 kərə elə 4 kəlmə demişəm ki, əgər onlar tərəzidə çəkilsə, sənin dediklərindən ağır gələr. Subhanallahi və bihamdi, adədə xalqihi, və rida nəfsihi, və zinətə arşihi, və midədə kəliməti. Allahın yaratdıqlarının sayı, özündən razı olduğu, ərşinin ağırlığı və kəlmələrinin sayı qədər həmd edərək Allaha təriflər deyirik.
İndi təsəvvür edin. Əgər mömin adam bir kərə Subhanallah deyərkən bayaq sadaladığımız xüsusiyyətləri yerinə yetirməklə böyük savab qazanmış olursa, onda bəs Allahın yaratdıqlarının sayı, özündən razı olduğu, ərşinin ağırlığı və kəlmələrinin sayı qədər təsbih və təhmid gətirərək Allaha tərif deyəndə nə qədər savab qazanmış olur? Allahdan istəyimiz budur ki, bizə son nəfəsimizə dək səhər axşam onu zikr etməyi nəsib etsin. Allahümme a'inna ala zikrikə və şükrikə və husni ibadətikə. Subhanək Allahümme və bihamdik. Əşhədu ən la ilahə illə ənd. Əstəğfiruka və ətubu iləyik.